Gəldi bir nəfər Salmana dedi, Salman peyğəmbər səhabəsidir də. Ərəb deyil idi də, əcəm idi. Ərəblərdə də bu nəsil əsl nəsəblə fəxr eləmək var. Filan kəs filan nəsildəndir, filan qəbilədəndir. Bu da burada qəribdir. Tanınmır da hansı nəsildəndir. Gəldi söz dil yarası vurmağa, ələ salmağa. Gəldi dedi ki, hansı hardansan sən? Atan, anan kimdir? Bilir ki, o qəribdir, başqa ölkədəndir. Hardansan? Atan kimdir, anan kimdir? İstəyir ki, tənə vursun. Bunlar ki, deyir, mənim atam filan kəsibni filan, filan, filan. Bu mühitdə söz atır ona. Dedi ki, nə işin var atam, anam kimdir? Gəl sənə bir ünvan göstərim ki, ikimizin də ünvanıdır. İkimizin də ünvanıdır. İkimiz də o ünvandanıq. Əvvəli və əvvəlükə nutfə. Sənlə mənim ikimizin də əvvəlimiz nütfədir. Axiri və axirukə cifə. İkimizin də, sənin də, mənim də axırım meyit olmaq, meyit. Budur. Görürsən ki, bilir ona söz atır, amma əsəbləşmir, moizə eləyir, əslini yada salır ki, bunlar əsəb-nəsəblə fəxr eləmək, mən filan kəslərdənəm, mən, bunlar hamısı boş şeylərdir. Sən kimsən? İnsansan. İnsan kimi bizim ünvanımız eynidir. Əvvəlimiz də, axırımız da eynidir.